Salam müəllimlər, axşamınız xeyir olsun. Salam müəllimlər, axşamınız xeyir olsun. Başlayırıq inşallah. Ha, işə bu məsələləri müəllimlər başlayaq. Sualları mən sizə bir-bir izah edəcəm. Başlayaq 1-ci sualdan. Həm baxsın, deməli, deyir ki, Arif 40 testi 30 dəqiqə işləyirsə, o eyni sürətlə 180 testi neçə dəqiqə işləyər? Bir də deyirəm. Deyir ki, Arif 40 testi o eyni sürətlə aha. o 80 testi, 180 testi neçə dəqiqə işləyər? Burda müəllimlər sadəcə tənasüb qururuq. Bax, 40 testə yazırıq biz. 40 testi neçə dəqiqə keçdirir? 40 testi 30 dəqiqə keçdirir. Yazacağıq ki, 180 testi neçə dəqiqə keçdirə? Çarpaz vuracağıq, düz mütənasibə aiddir. Yəni 40-ı vuracağıq x-a, 180-i vuracağıq 30-a. Burdan x-i rahat tapacayıq. Deməli x = 180 * 30 / 40. Burdan da ixtisar apara bilərik. Deməli çarpaz vurduq. Bax bu şəkildə vurduq. 40 testə 30 dəqiqə, 180 testə də x dəqiqə. 180-i 30-a vurub 40-a böləndə bu da ixtisar gedər. Deməli cavab 135 dənə qalacaq. Düzgün cavab 135, E variantı olacaq. Bunı deyir sual 2. İndi növbəti sualı müəllimlər. Hər kəs özü eləsin. Bax burada yenə də düz mütənasibdir. Yenə də çarpaz vuracaqsınız. Bayaq ki kimi yazın. Traktorun altından traktor yazın. Sotun altından sot. 2 traktor, vasitə 2 traktor deməli. Bunu ismini bilmirəm. Şirin gəlir qapılar. Aha, deyilir ki, 2 traktor gün ərzində 14 sot ərazini şumlayarsa, 5 traktor gün ərzində neçə sot ərazini şumlayar? Yenə də tənasüb qoyacaqsınız. 2 traktora 14 sot 5 traktora x və çarpaz vurub düzgün cavabı tapacaqsınız. Aha, cavablara baxım görürük kim nə yazıb. Ə e, Jalilə müəllimə yazıb, Tilbər müəllimə yazıbdı. Səfərə 150-dir. Əsbər müəllimə yazıb, Nuray yazıb, Argun yazıb, Zübrət Leymanlı yazıb, Nazlı yazıb, Turanə yazıb. Maşallah, hamı yazsın. Sualı Hicran müəllimə yazıb. Maşallah. Alo. Soraq kimlər yazır? Digər müəllimə yazdı, Fidan Əzizova yazdı. Bəli, 100. Deməli, düzgün cavab burada olacaq, 35 olacaq. Yenə də tənasübdə çarpaz vuracağıq burada. Yəni 2 traktora yazacağıq. Bax bura yazıram, 2 traktora yazacağıq. 14 sot, 14 sot. İndi bizdən 5 traktor soruşur, 5 traktora x. Çarpaz vuracağıq. 2x bərabərdir 5 14-ə vuracağıq. 70 x dən bərabər olacaq 72-yə böləndə 35. Deməli bu sualda da çarpoz vurmuş olduq. Keçək növbəti 3-cü suala. 2-ci sualda isə müəllimlər. Hə, bax indi burada dəqiiq olanda tərs mütənasib olur. Zaman olanda tərs mütənasib olur. Yəni yanaşı vururuq. Bax diqqətlə deyir ki 4 qran. Deyir ki 4 qran hovuzu 90 dəqiqə doldurur. Bax bura yazıram 90 dəqiqə. İndi bizə deyir ki, 6 kran bu hovuzu neçə dəqiqə doldurur? X yazıram. Necə vuracağam burada? Yan-yana vuracağam. Çünki dəqiqi olanda tərs mütənasibdir. Yəni 4-ü 90-a vuracağam yan-yana, 6-nı x-a vuracağam. Burdan da alacağam ki, deməli 360 bərabərdir 6x. x bərabərdir 60 olacaq. Yəni yan-yana da bax bu 90-ı vurursuz 4-ə, eləyir 360. 360-ı da 6-ya böləndə cavab eləy 6. 366-ya böləndə cavab verir 60 dəqiqə. Dəqiqə olanda yan-yana vurursunuz, çünki tərs mütənasibdir. Amma bax burada bir dənə işçidən söhbət gedir. Bu saat işləyən işçi işi 8 günə bitirir. Bax 6 saat işləyən işçi, yox bu da tərs mütənasibdir. Yenə Yana yanaşı vuracaqsınız, bəli. Yan-yana vuracaqsınız, çünki 6 saatı 8 günə görə 2 dəfə zaman olanda yan-yana vururuq da. Burada da yanaşı vurub indi düzgün cavabı tapın. 6 saat işləyən işçi bir işi 8 günə bitirir. Əgər o gündə 4 saat işləsə bu işi neçə günə bitirərdi? Aha, deməli hamı bu sualı yazsın. Demək, gündə 6 saat işləyən bir işçi gündə 6 saat işləyən bir işçi 8 günə işi bitirir. Əgər o gündə 4 saat işləsə Bu neçə günə bitirəcək. Hamsərlə sərbəst yazsın. Maşallah, fəvqlullah müəllimlər, videonu bəyənək zəhmət olmasa, maksimum güc qoyaq. Bu gün iş ovuzunun hər bir növünə götürəcəyik imtahında inşallah. İş ovuz düşəndə rahat sərbəst yazarsınız. Cavablara baxıram deməli Nura yazıp gülər yazıp Cəbiyevə, Aygül, Nigar, Dilbər, Bahar, Turanə, Turan, Hicran, Əhməd, Zümrüd, Esmirə, İlqar, Əsmər, Cəlilə, Asel, Fidan, Nazlı, maşallah. Gülü mərdəmə afərin. Tamamilə doğru cavabdır. Yəni burada yan-yana vuracağıq. Düzgün cavab burada olacaq 6 olacaq. Yəni 6-nı 8-ə vuracağıq. E, Deməli burada yan-yana vuracağıq. Yəni 6-nı vuracağıq 8-ə, 4-ü də vuracağıq x-a. Cavab 12 olacaq burada. Yəni A variantı düzgün cavab sayılır. Keçən növbəti suallar 5-ci suala. Hə, 5-ci sualı özüm izah edirəm müəllimlərə əvəzdir. Deyir, Murad bir işin 4/3-ünü 9 günə qutarır. Murad 6 gündə işin hansı hissəsini görər? Deməli müəllimlər, belə olan sualda biz nə edirik? Biz birinci hissəsinə görə ədəd tapmalıyıq. Yəni görək ki, bax Muradın gördüyü iş nəyə bərabərdir? Deyir ki, Murad işin 4/3-ünü 9 günə görür. Yəni siz 4/3-ü 1-ci 9 olan ədədi tapacaqsınız. Yəni hansı ədədin 4/3-ü 9 eləyir? 9-u böləciksiz 3-ə, vuracaqsız 4-ə. O da eləyir 12. Deməli Murat bu işi 12 günə tam bitirir. Bunu aldıq mı? Deyir 6 gündə işin hansı hissəsini görər? Deməli 6-nı 12-yə bölməliyik, düzgün cavab 1/2 olacaq. Yəni C variantı düzgün cavabdır. Gəlin bir də baxaq. Deyir Murat işin 4/3-ünün 9 günə görər. Səsim necə gəlir ki? şəkil proses səsinə görə. Deməli bu altı, proqramdan ki, olur, emməndən deyir. Bir az xənciləmə, qulaq asmaq olur da, başa düşmək olur. Həmo məndən asılı deyil. Deməli bu proqram özü belədir. Nəsə proqramda belə olur, amma əsas görüntü yaxşıdır. Səsim də niyə yaxşı gəlir? Başa düşmək olur əslində. Deyil Murat bir işin 4/3-ünü 9 günə görür. Biz 9-u 3-ə bölüb 4-ə vuracağıq. O da deyilir 12. Deməli bu Murat bu işi 12 günə görür. İndi 6 günə işin hansı hissəsini görər? 6-nı 12-yə böləcəyik, cavab olacaq 1/2. Növbəti sual müəllimlər. Bax deyir ki, boru hovuzun yarısını 6 saatda doldurur. Fikirləşək ki, yarısını 6 saatda doldurursa boru, bəs hovuzun tamını neçə saatda doldurar? Va yenə deyirəm, deməkdir ki, yarısını 6 saatda doldurur. Fikirləşək ki, bu əgər, məsəl bir dən hovuzdur, bunun yarısını 6 saatda doldurursa, o biri yarısını da 6 saatda doldurardı. Yəni deməli tamını 12 saatda doldurur. Ovuzun tamını 12 saatda doldurur. İndi tənasıb quracağıq. Deməli 12 saatda doldurur. Boru 4 saatda ovuzun hansı hissəsini? Daha doğrusu 4-ü 12-yə böləcəyik. O da 1/3 eləyəcək. Düzgün cavab A variantı olacaq. Bax, deyir boru ovuzun yarısını 6 saatda doldurur. Deməli tamını 12 saatda doldurur. 4-ü 12-yə böləcəyik. Düzgün cavab 1/3 alacağıq. Gecə növbətli suallara müəllimlər 7-ci suala. Eyni gücə malik olan 2 nasos boş hovuzu 4 saatda doldurur. Nasoslardan biri bu hovuzu neçə saatda doldurur? Deyir ki, 2 nasos boş hovuzu. İndi bunu sərbəst deyim müəllimlər. Mən dedim bayaqları zaman olanda tərs bu tənasıbdir. Yanaşı vururuq. Bayaq dedim. Eyni gücə malik 2 nasos hovuzu 4 saatda doldurur. Nasoslardan biri bu hovuzu neçə saatda doldurur? Bayaq izah elədim sualı. Yəni 2 də nə zaman, ümumiyyətlə zaman gördüz. Burda tərs bir tənasiytdir. Yəni yan-yana vuracağıq. Bəli, hamı yazsın sualı. Aha, hamı yazsın.